çıkmaktır. Milli Rönesansımız Müslüman Türk düşmanlarının mezarı ve ölümü olacaktır. 26 Mart 1998 yılında Azerbaycanlıların soykırımı hakkında Azerbaycan Cumhuriyeti Cumhurbaşkanı Haydar Aliyev'in 31 Mart Azerbaycanlıların soykırım günü olarak kutlanması için özel fermanı olmuştur. Bir daha soykırım kurbanlarının aziz hatırasını derin hüzün ve saygıyla anıyor, Allah'tan onlara rahmet, yakınlarına sabır diliyoruz. Halkımıza mutluluk, milli görevlerimizin çözümü yolunda başarılar diliyoruz. Arkadaşlar, hepinize geldiğiniz için, bize destek olduğunuz için bir daha teşekkür ediyoruz. İnşallah böyle soykırımlar dünyada hiç yaşanmasın. Hiçbir zaman annelerin gözü yaşlı kalmasın. Çocuklar zamansız öldürülmesin. Dünya vahşet görmesin artık. Yani biz vahşeti son diyoruz. 300 yıllık bir katliam. Yani dünyanın birkaç yerinde olmuştur böyle şeyler. Bir senelik, iki senelik, bir haftalık, bir yıllık. Ama 200 yıl bir milleti katletmeye, o milletin topraklarının %80'ini işgal etmeye yönelik hiçbir girişim yapılmamıştır. Bu yalnız Azerbaycan Türklerinin, Azerbaycan halkının başına gelmiştir. Çok teşekkür ediyorum. Şimdi ise sözü Azerbaycanlı arkadaşımız şair Rauf Diliye'ye veriyoruz. O bir küçük bir şiirini sizinle bölüşecek. Alo. Ne var? Böyle bir isim var. Aramayın. O gün kara yel əsdi milletin başından. Qorxu içində açdı xərəsinə səhəri. Fərqi nədir, duymadı, ya duymaq istəmədi, üzünü yan çevirdi, yanmadı özgələri. İllər ötdü, bu dərdin yarası üst tutmalı. Yolu çaşan qayıqlar çevrilmədi, batmadı. O günün qisasına əllərimiz çatmadı, sərgi meydanı oldu, çadır düşəndirləri. İmzalanan sənədlər, qətnamələr uğursuz. Bağlı qalan yazılar, o namələr uğursuz. Reallığa dönməyən nələr, nələr uğursuz. Könüllərə od vurur, o şəhid qəbirləri. 31 Mart. Xalqımızın ümumxalq hüzün günü tarixə qara əhlər yazılmış bir tarixdir. Minlərlə insanı yurd yuvasından ayıran, canlarından edən, körpələri anasız, bacıları qardaşsız, evləri kimsəsiz boş qoyan qanlı bir qətliam. Bizlər o zaman iki od arasında qalmışdıq. Məqsədi yurdumuzu bölmək olan, böyük oyunçuların, əlalısı olan, yaltaq ermənilərin, iyrənc siyasətinin qurbanı olduq. Öz tarixi torpaqlarımızda əsir düşdük, zaman zaman bölündük, dəhşətli soyqırımlara məruz qaldıq. Dünyanın gözü qarşısında baş verən bu soyqırımlara genosidə, təəssüf ki, hələ də siyasi qiymət verilməmişdir. Artıq iç üzə açılmaqda olan ermənilər, bir insanlıq suçu olan öyrətdiyi qətliamlara və qırğınlara mütləq cəzasını alacaqdır. Qarabağda, Xocalıda gerçəkləşmiş olduqları haqsız savaşlarında əlləri günahsız insanların qanına batan, erməni cəlladlarının önündə gedən Sarkisyan kimi şərəfsiz qatillər hələ də azadlıqdadır. Bugün sürətli inkişaf edən dövlətimiz, xalqımıza, vətənimizə qarşı törədilmiş olan bütün zülümlərin yaxın zamanda hesabını soracaqdır. Qanımız yerdə qalmayacaq, haqqı qiyamətə buraxmayacağız. Yağdı başımıza bir yağış kimi, bilmədik, hayandan gəldi bu dəhşət. Kəsdi qapımızı qara qış kimi, tufandı, şimşəkdi, seldi bu dəhşət. Düşmən tariximi talayıb, soyub, nə imana gəlib, nə haqqa uyub, kağızlar üstündə imzalar qoyub, bütöv yurdumuzu, böldü bu dəhşət. Yüzüllər dolandı, bitmədi hələ, durdu qəstimizə o bilə-bilə, bizi ağlar qoyub od baxışıyla, durub dərdimizə, güldü bu dəhşət. Dondu gözyaşımız gözlərimizdə, soyqırım anılmaz fikirdə, sözdə, ulu keçmişimi, dünənimi də neçə yaddaşlardan sildi bu dəhşət. Allah bizimlədir arkadaşlar, haq bizimlədir. Bir başlanğıcı olanın mütləq bir sonluğu olmalıdır. Allah bizləri qorusun, sabahımızı xeyirli, üzümüzə gələcək günləri uğurlu etsin inşallah. Gələcək nəsillərin qarşısında üzümüz ağ olsun inşallah. Amin. Dünya bu qətliyan məncə unutmayacaq. Layiqli cavabını alacaq ermənilər inşallah. Mən inanırım buna. Hər kəsə təşəkkür edirəm.